Salam değerli şagirdlər və abituriyentlər. Bildiyimiz kimi bugün 9 mart tarixində Dövlət İmtahan Mərkəzi 11-ci siniflər üçün ilk buraxılış imtahanını keçirdi. İndi gəlin isə buradakı suallara baxaq. Bu tipli izahlan tez-tez gəlməyini istəyirsə nə edirik? Dəstək olmaq üçün abunə oluruq və videolarımızı paylaşırıq ki, daha çox şagirdlərimiz faydalanmış olsun. 31-ci sualdan etibarən gəlin başlayaq uşaqlar. Deməli, tərz hərəkət zərfinin təsriflənməyən feilə aid olduğu nümunəni müəyyən edin. Təsriflənməyən feil nə idi? Məstər, feil, sifət, feil, bağlama, eləmi? Sonra deyir ki, tamamilə xəbərsiz idi, necə gəliblər. Burada gördüyünüz kimi təsriflənməyən feilin heç birisi yoxdur. Buna görə mən biri avtomatik olaraq siləcəm. Dəqiq bilirəm ki, bir cavab deyil. Belə danışmağın heç bir əsası yoxdur. Danışmaq məstərdir. Belə də ona aiddir. Amma uşaqlar, belə nədir? Əvəzlik. Yəni, necə danışmaq deyib, buna qəti şəkildə tərz hərəkət zərfi deməyin. Biz axı o, bu, elə, belə, həminlə işarə əvəzliklərdir. Demək, 2 də yanlışdır. 2 olan variantlarda çıxanda avtomatik cavabın çıxmış olur. Yenə gəlin baxaq. Onlar ev yiyəsi ilə gülə-gülə salamlaşıb içəri keçdilər. Gülə-gülə necə, nə tərzdə salamlaşıb? Belə deyərsiniz, amma gülərək, araq ərəkdən əvəz eləyirsən bunu. Bilirsən ki, bu nə imiş? Feili bağlama imiş. Yəni zərf deyil bu da. Çiyin-çiyinə döyüşmək. Bax, çiyin-çiyinə necə, nə tərzdə döyüşürsən? Çiyin-çiyinə, dık plus mənsubiyyət oldu feili sifət. Öz uğurlarını iftixarla danışan. An-ən feili sifət. Necə, nə tərzdə? İftixarla, eləmi? Dilucu təşəkkür etmək. Necə təşəkkür etmək? Dilucu təşəkkür etməkdə bilirik ki, ıb şəkilçisi burada feili bağlama olur. Bax, nə tərzdə çölə çıxdı? Təşəkkür edib, edərək çölə çıxdı. Yəni, ıbı da bu şəkildə yoxlaya bilərsiniz. Başqa bir feilə aid olur və feilin sonuna cavab vermir özü. Ölkəmizin beynəlxalq arenada qazandığı uğurlar idmana qarşı xüsusi diqqət göstərilməyə dəlalət edir. Feillərin hər biri söz birləşməsinin əsas tərəfini təşkil edir. Gəlin, baxaq görə feillər burada hansıdır? Arenada qazanmaq, eləmi? Qazandığını, sonra göstərilmək, dəlalət etmək. Hər biri söz birləşməsinin əsas tərəfini təşkil edir. Bax, dəlalət etmək söz birləşməsinin tərəfi deyil ümumiyyətlə. Ümumiyyətlə, feil təsriflənən forması söz birləşməsi tərəfi olmur da. Nə deyil? Təsriflənməyən forma olsa feili birləşmə eləyərsən onu. Səndən doğru fikir istədiyi üçün A getdim. Quruluşca mürəkkəb, xəbər şəklində olan feil xəbərin ifadə vasitəsidir. Xəbər burada nədir? Dəlalət edir. Xəbərin ifadə vasitəsi dəlalət edir sözüdür. Dəlalət edir sözü nədir? Mürəkkəb feil. Ol, et, elə birlikdə nə oldu? Mürəkkəb feil. Ir şəkilçisi var. Zaman şəkilçisidirsə bu feil hansı şəkildə olacaq? Xəbər şəklində. Bax, görsən, quruluşca mürəkkəbdir, xəbər şəklindədir və feilin, daha doğrusu xəbərin ifadə vasitəsidir. Ona görə cavabın olacaq B variantı. Feillər qayıdış və məlum növdədir. Dəlalət edir, məlumdur. Qazanmaq. Qazdan olası deyil, qazanmaq məlum növdür. Bu da göstərildiyinə, diqqət göstərildiyinə kiminsə tərəfindən. Bu da məşğul qayıdış deyil də. Getdi. Feilin bütün təsriflənməyən formalarına aid nümunə var, məstər yoxdur burada. Məsəl üçün, şəxsi və kəmiyyətə görə dəyişməyən feillər eyni cümlə özü vəzifəsindədir. Dəlalət edir nə? Uğurlar. Hansı uğurlar? Ölkəmizin beynəlxalq arenada qazandığı. Eləmi? Dık plus mənsubiyyət feili sifət tərkibi. Yəni, təyin olur burada, belə deyək. Nəyə dəlalət edir? Diqqət göstərildiyinə. Bu da tamamlıqdır. Eyni deyil. Bu da yanlışdır. Nümunələrə əsasən cədvəldəki uyğun fikirləri müəyyən edək. Deyir ki, hər ikisinə aid olsun, bir də birinə aid olsun. Nitq hissəsi ilə ifadə olunan həmci sözlər var. Gəlin baxaq. Gəncliyim, şərəfim, müqəddəratım. Nə? Gəncliyim, nə? Şərəfim, nə? Müqəddəratım. Mübtəda həmcinsdir. Qayıt, yerinə qoy. Sən qayıt, sən yerinə qoy. Qayıt, qoy. Həmcins xəbərlərdir. Həmcins xəbərlər var. Nəyi, ayı, günəşi. Həmcins tamamlıqlar var. Burada 2 dənə həmcinslik var. Demək, hər ikisinə aid oldu da biri götürəcəm. Bir olmayan cavab variantları avtomatik siləcəm. Bunu dəqiq əminəmsə bu üsuldan istifadə edirik. Uşaqlar, yəni bir dəqiq cavabda ona görə bunu belə elədim. Belə deyək. Baş üzvlərin birinin həmcinsliyi var. Demək. Gəncliyim, şərəfim, müqəddəratım. Həmcins mübtədalar burada nədir? Həmcinsdir. Var. Bu da qayıt qoyda xəbərdə var. Həmcins üzvlər uzlaşma əlaqəsində
əsas tərəfdir. Burada həmcins xəbərlər olduğu üçün həmcins xəbərlər də bilirik ki, aslı tərəf orada. Ümumiyyətlə uzlaşma əlaqəsində digərlərdən fərqli olaraq birinci aslı yox, əsas olur. Değil mi? Yəni mübtəda əsasdır, xəbər aslıdır. Sən nə deyir? Həmcins üzvlər uzlaşma əlaqəsində əsas tərəfdir. Bax, ikinci cümlədə həmcins üzv nədir? Xəbər. Həmcins xəbərlə necə əsas tərəf olsun? Aslı tərəfdə, ikinci tərəfdə. Ona görə 3 yanlışdır, 2 doğrudur. 3'ü götürmürsən, 2'ni götürürsən. Ona görə hələ ki qalıb 1, 2, 4, 6 və ya da 5, 6. 4'ü gəlin yoxlayaq. 2 fərqli cümlə üzvü həmcinsdir. Bu yalnız birinə aiddir, ikinciyə aid idi. Birdə yalnız mübtəda həmcinsdir, 2-də həm tamamlıq, həm də xəbər həmcinsdir. Ona görə 4'ü götürəcəm. Həmcins mübtədanın ifadə vasitəsi söz birləşməsidir. Burada var həmcins mübtədalar, o da gənclik, şərəf, o da isim, nitq hissəsində, söz birləşməsi deyil. Həmcins tamamlıqlar da yalnız 2-də işlənmişdir. Ona görə 6'nı götürəcəm. Nə oldu? 1, 2, 4, 6 cavab E variantı. Uşaq canlı demək, uşaq canlı. Eləmi? Açıq. Bax, sözün özünə sonra nə gəlib? Sayt ilə başlayan söz. Ona görə G olacaq, X olmayacaq. Aşkar. Açıq aşkar. Kar keş deyərsi mənim 2-dan tələffüz olunurdu. Bu şəkilçi deyil axı. Bir baş kökdür. 3 Cengətiri samit işlənmişdir. Aid edilə bilməz. Eləmi? 3 Cengətiri samit işlənmişdir. Burada nə qədər Cengətiri var? 1, 2, 3. 3 dənə var. Burada nə qədərdir? 1, 2, 3. 3 dənə var. Bu doğru fikirdir. Getdim. G samitinin kar qarşılığı işlənib. G-nin kar qarşılığı nədir? X. Uşaq canlıda var, açıq aşkarda artıq yoxdur. Niyə görə? Çünki özündən sonra saytla başlayan söz gəlibdi. Bu G olacaq. Bax, bunu səndən yoxlayır, görüm götürəsən yoxsa yox. İkinci demək cavab kimi götürəsən, çünki yanlış fikirdir. Açıq saytların sayı qapalı saytların sayından çoxdur. A, 2 açıq, U, 2 qapalı. 2 açıq, 2 qapalı. Bu da yanlış fikirdir. 3'ü də götürəcəm. Deyilişi ilə yazışı arasında 2 fərqli məqam var. Canlı. Burada bir dənədir, eləmi? Yox, bir də bu 2 dənə. 1, 2. Hər ikisində 2 dənədir. Yanaşı işlənən kar və cingəti samitlər var. Şıcı var. Uşaq canlı xıcı var. Bu da var. Düzdür. Hara gedirsən? Kar qarşılığı olan bir samit işlənib. Burada C, G, eləmi? Kar qarşılığı 2 samit işlənib. Bu da yanlış fikirdir. Buna görə cavabın olacaq 2, 3, 6. D variantı. Nə deyir? Nümunə ilə bağlı yanlış fikir. Əvəzliyin bir məna növünə istifadə edilmişdir. Baxaq. Yerimək öyrətdin, tutub əlimdən, dolaşdım aranı, dolaşdım dağı. Balana yerimək öyrədincə sən, bu oldu şəxs. Gərək öyrədədin yıxılmamağı. Bu doğru fikirdə bir dənə şəxsdir. Getdim. Yalnız qrammatik mənasında bir söz işlənmişdir. Gəl baxaq, yerimək öyrətdim, tutub əlimdən, dolaşım aranı, dağı. Balana yerimək öyrədincə caca gərək yox, bir dəqiqə, caca yox, öyrədəni yox, dəyişirək kök. Gərək öyrədəydin yıxılmamağı. Kaş gərək arzudadır. Bu da bir dənə. Yönlük halda işlənmiş söz mənsubə şəkilçilidir. Balana bu da mənsubiyyətdir. Öz balan. Eləmi? İkinci misrada işlənmiş isimlər təsirli haldadır. Dolaşdım aranı, haranı, dağı, düzdür, təsirli halda. Təsriflənən feillərin hamısı xəbər şəklindədir. Təsriflənən feillərin hamısı xəbər şəklindədir. Gəl baxaq. Öyrətdin xəbərdir, eləmi? Dolaşdım xəbər şəklindədir. Dolaşdım xəbər şəklində balana. Öyrədincə öyrətmək, eləmi? Onca bilgi şəkilçi gəldə bu. Xəbər şəklində öyrədəydin. A, kaş öyrədəydin. Bax, gərək də qoydu özü. Arzu ədatını qoyub. Bu da A, arzu şəklinin şəkilçisi. Bu olacaq arzu şəklində. Xəbər şəklində yox. Demək cavabımız E variantı olacaq. Hamısı xəbər şəklində deyil. Sözlər kök və 2 qrammatik, 2 leksik. Demək, oxşar,
Yox, oxşar niyə? Oxşamaq, oxşamaqdan oxşar, oxşarlıq. Bərk, bərkimək, bərkitmək. Niyə görə ıtı ayırdım uşaqlar? Çünki bərkimək görsən feil oldu. Amma qorxutmaqda mən ayıra bilərəmmi? Ayıra bilmərəm. Çünki qorxu ismindən qorxut feil düzəlməz. T şəkilçi yalnız feillər üzərinə atılır. Burada t-ni ayıra bilirəm çünki bərkimək feil olur da. Elə cavab oldu da A variantı. Dahi anə. Anə yəni ayrılmır uşaqlar. Çəkməkdən çəkilmək, çəkiliş, tanımaqdan tanış, tanışlıq, iş, işləmək, işlətmək, dıqca da feili bağlama şəkilçisi. Sonra gen, genəlmək, genəltmək, irqramatik, yüksəklikdəki iki leksik, peşəkarcasına, hamısı birlikdə bir leksik, bunu neyini bu şəkildə? Küskündür, yox. Hansı cümlədə feil sifət tərkib işlənib? Ahəstə süzən qartal anidən şikarına tərəf şıqdı. Feil sifət tərkibi istəyir. Ən burada feil sifət şəkilçisidir, eləmi? Bir dəqiqə, hansı qartal ahəstə süzən? Elə ikisi birlikdə təyin olunur, feil sifət tərkibidir. Feili birləşmədi. Cavab variant. Ev sahibləri gələn qonaqları, kimi qonaqları, hansı qonaqları? Gələn, kim? Ev sahibləri. Bu gələn özü təklikdə feil sifətin özüdür. Asif yazılmış məktubu, hansı məktubu yazılmış? Kim? Asif. Bax bu özü də təkcə feil sifətdir. Yaşıllaşan zaten birincidir, öz nəvəçində yoxdur. Dostum. Bu nədir? Vergülü qoyubdur. Xitab. Oxuyan məqsədinə çatar. Kim oxuyan? Burada da feil sifətin özüdür. Vasitəli vasitəsiz intiqal tutal düşürəm. Mən buradayam, komandir. Cəld dinləndim. Bura gələ bilərsinizmi? Demək, mən buradayam, komandir. Bu olacaq vasitəsiz nitq, eləmi? Cəld dinləndim olacaq müəllifin sözü. Bura gələ bilərsinizmi? Olacaq vasitəsiz nitq. V, M, V sxeminə uyğun gəlir. İlk baxışdan bu uyğun gəlir, eləmi? Dırnağı açacağım, bağlayacağım. Demək, burada dırnaq açacaqsan, ən sonda bağlayacaq. Vergül müəllifin sözü vergül tirədən ayrılacaq. Düzdür, elə deyil. Axırda sual çərçivəsi var. Səndən nə istəyir? Hə, uyğun sözlük istəyir. Ona görə A getdi. Bəli. Vergül tirə, demək vasitəsiz nitq, müəllifin sözü, eləmi? Bir dəfə yerli bələdçilərə qoruğa getmişik. Yerli bələdçilərlə qoruğa getmişik. Bu da oldu vasitəsiz nitq. Demək V, M, V olacaq. Bu isə M-dan başlayıb axı. Bu yanlış fikirdir. Cavab B variantı oldu da. Kapitan səmiyyətlə dedi. Bax, kapitan səmiyyətlə dedi. Müəllifin sözü qoşa nöqtəni açdın. Dırnağı açdın. Sizi təbrik edirəm. Bu da vasitəsiz nitqdir. Dırnaq açıldı, bağlandı. Bu da düzgündür. Qarı biraz düşünüb, yaxşı qərar sənindir dedi. Qarı biraz düşünüb, müəllifin sözüdür. Yaxşı, qərar sənindir. Vasitəsiz nitq dedi, müəllifin sözü. Eləmi? Biz demək olar ki, çatmışıq deyə. Bax, biz demək olar ki, çatmışıq. Bu oldu vasitəsiz nitq. Deyə Səlim cümləsi bu oldu müəllifin sözü. Bu da doğrudur. Bir mürəkkəb addır. Mürəkkəb ad ayrı yazılır. Bu da ədəbiyyatın müəllimi. Bu da oldu ismi birləşmə. Eləmi? Yəni bir dənə qaldı cavabının Novruz bayrağı. Nəhayət hərbi xidməti başa vurduqdan sonra, nə zaman? Hamısı birlikdə. Hərbi xidməti başa vurduqdan sonra feil sifət tərkibidir bu. Feil bağlamı deyil uşaqlar, bu feil sifət. Nə zaman sualına cavab verir birlikdə. Amma birinci yaxşı olardı ki, biz xəbərin özünü tapaq, eləmi? Demək, aldım kim? Mən. Nəyi aldım? Şəhadətnamə. Şəhadətnaməni alıb. Haradan aldı? Gimnaziyadan aldı. Nə zaman aldı? Hərbi xidməti başa vurduqdan sonra. 2 zərflik tamamlıq xəbər. 2 zərflik tamamlıq xəbər oldu cavabımız variant. Belə uşaqlar. Növbəti izahda mətnlərin izahına baxacağıq. Sağ olun, növbəti dərsdə görüşürük.